Səhər saatlarından bütöv Azərbaycan ərazisində növbədən kənar prezident seçkiləri keçirilib. Səsvermə prosesinin təşkil edildiyi ünvanlardan biri də Bakı İstintaq Təcridxanası olub. Burada yaxşı şərait yaradılıbdır. Əvvəlcədən maarifləndirici işlər görülmüşdür seçkilə bağlı. Seçki şəffaf və təmiz keçdi. Çox şəffaf şəkildə keçdi səsvermə. Öz namizədimə səs verdim. Ümid edirəm ki, bundan da sonra daha da yaxşı nailiyyətlər qazanacaq ölkəmiz. Gəldik, bülletenlərimizi götürdük, kameralarda sərbəst şəkildə istədiyimiz namizədə öz səsimizi verdik. Penitensiar xidmətin 4 saylı cəza çəkmə müəssisəsinin qadın məhbusları da səs veriblər. İçər girişdə biz necə deyim sizə, insanları başa salma məsəl üçün var. Yəni, baş biz bilmirdik, mən səs vermədə iştirak eləmədiyimə görə bilmirdim. Amma bugün bildim. Xüsusi bannerlər hazırlanmışdı kitabxanada. Biz baxırdıq onlara və bilirdik ki, kimlər var. Seçki də gördüyünüz kimi şəffaf, rahat və digərlərindən fərqlidir. Məntəqə sədrinin sözlərinə görə məsələdə 532 məhkumun səs verməsi nəzərdə tutulub. 17 saylı cəza çəkmə müəssisəsində saxlanılanların da öz seçki hüquqlarından istifadə etmələri üçün lazımi şərait yaradılıb. 2 saylı cəza çəkmə müəssisəsi də digərlərindən geri qalmayıb. Bugün möhtəşəm bir gündür. Biz bütün Azərbaycanda səs veririk. O cümlədən torpaqlarımız azad olunublar. Laçında, Xankəndində, Xocavənddə, Xocalıda səs veririk. Çox şükürlər olsun ki, bütün torpaqlarımız azad olundu. Biz də müstəqil Azərbaycanda səs veririk. Səs vermədə bütün hərbi şərait qurulub, hər şey öz qaydasında səsimizi verdik. 5 Beləliklə, bugün azadlıqda məhrum olan hər bir Azərbaycan vətəndaşı öz hüquqlarından istifadə edə bilib. Bunun üçün onlara hər cür şərait yaradılıb.